Ermənistanın 40 kəndi və bir rayonu Azərbaycan əsgərlərinin nəzarətinə keçdi. Rahat olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike edir. Əziz Əlibəyli, 10 noyabr sazişinin əsasında indiyə qədər Azərbaycana 30-dan artıq kənd qaytarılıb. 44 günlük vətən müharibəsi Ermənistanın kapitulyasiyası ilə nəticələndi. Düşməni döyüş meydanında darmadağın edən şanlı ordu öz əzəli və əbədi torpaqlarını işğaldan azad etdi. Ermənistanın məğlubiyyətini əks etdirən 10 noyabr bəyanatından sonra sərhədlərin müəyyən edilməsi nəticəsində yeni ərazilər Azərbaycana təhvil verilir. Mövzu ilə bağlı fikirləri konkret aza şərh edən politoloq Əziz Əlibəyli deyir ki, 10 noyabr sazişi əsasında indiyə qədər Azərbaycana 30-dan artıq kənd qaytarılıb. Bunlar Cəbrayılın, Qubadlının və Laçının müəyyən kəndləridir ki, döyüş nəticəsində onlar qaytarılmamışdı. Qazaxın 7 kəndi və Çərkinin məsələsi ona görə həll olunmalıdır ki, dəhliz problemi öz həllini tapsın. Dəhliz problemi həll olunduqdan sonra Qazaxın 7 kəndi və digər məsələlər həll olunacaq. Əziz Əlibəylinin sözlərinə görə demarkasiyası nəticəsində Ermənistanın 40 kəndi və Qeqarkünük rayonu Azərbaycan əsgərliyinin nəzarəti altına düşüb. Qeqarkünük rayonu Göyçə gölünün sahillərini əhatə edir. Bu ərazilər Göyçənin qədim Kəvər elləri dediyimiz bölgələrə aiddir. O bölgələrin Azərbaycanla sərhəd olan hissələrində Tovuz, Cədəbəy, Daşkəsən, Kəlbəcər, Qubadlı və digər rayonlarında Müdafiə Nazirliyinin və sərhəd qoşunlarının əsgərləri döyüş xidməti həyata keçirirlər. Bu bölgələrdə həm sərhədin tam şəkildə təmin edilməsi, həm də demarkasiyası ilə bağlı yeni sərhədlərin müəyyənləşdirilməsi nəticəsində 40-a yaxın kənd və Qeqarkünük şəhəri Azərbaycan əsgərinin nişangahı altına düşüb. Rusiya sülh məramlarının müşahidi ilə inşaat materialları Şuşaya çatdırılıb. Rusiya sülh məramlı qüvvələri tərəfindən Azərbaycanın avtomobil texnikası karvanının təhlükəsizliyi təmin edilib. Pravdazın xəbərinə görə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumatlarda Azərbaycan tərəfindən xahişə əsasında Rusiya sülh məramlarının müşahidi ilə inşaat materialları daşıyan 60-dan çox yük maşını təhlükəsiz şəraitdə Şuşaya çatdırılması təmin olunub. Bildirilir ki, Rusiya sülh məramlı kontingenti bundan sonra da üçtərəfli bəyanatın icra olunmasına və regionda dinç həyatın bərpa olunmasına yardım edəcək. Bayramov Çavuşoğlunu təbrik etdi. Dəniz quldurlarının hücumuna məruz qalan və əsir götürülən 15 Türkiyə vətəndaşının azad olunması xəbəri bizi çox sevindirdi. Axaras xəbər verir ki, bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Twitter hesabında yazıb. Türkiyəli qardaşlarımızı və onların ailələrini Habelə dənizçilərinin azad olunmasında xüsusi əməyə olan qardaşım Mövlud Çavuşoğlunu ürəkdən təbrik edirəm, Ceyhun Bayramov qeyd edib. Ermənilərin Xocavənddə Qaragin Nijdiyə qoyduqları heykəl götürüldü. Erməni nasist Qaragin Nijdinin Azərbaycanın Xocavənd şəhərində yeni qoyulan heykəli götürülüb. Pravda xəbər verir ki, bunu müstəqil deputat Sofia Ofsepyan bildirib. Abidə dəqiq sökülüb və tarix muzeyinə daşınıb, o vurğulayıb. Erməni sosial şəbəkə istifadəçiləri yazırlar ki, abidə Azərbaycan və Türkiyə tərəfinin təkidli tələbləri ilə yığışdırılıb. Qeyd edək ki, sentyabrın 27-sində Qarabağda başladılan dəmir yumruq əməliyyatı nəticəsində Xocavənd rayonunun böyük hissəsi erməni işğalından azad olunub. Rayon mərkəzi hazırda ermənilərin və Rusiya sülh məramlarının nəzarəti altındadır. Noyabrın 10-da əldə olunan atəşkəs razılaşmasından sonra ermənilər Xocavənd şəhərində Qaragin Nijdinin abidəsinin açılışını etmişdilər. Ermənilər Rusiyanın çöküşünə hazırlaşır. Artsaqlar ssenarisi. Ermənilər SSR-nin dağılması dövründə olduğu kimi maksimum fayda əldə etmək üçün Rusiyanın parçalanmasına hazırlaşırlar. Bunu Axaraz açıqlamasında Gürcü əsilli Ukraynalı politoloq Vladimir Çıxvedani ermənilərin Rusiyanın iki şəhəri üçün muxtariyyət tələb etməsini və Abxaziyanı da erməniləşdirmək istədiyini şərh edərkən deyib. Həmsöhbətimizin sözlərinə görə, keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasında erməni millətçiləri SSR-nin dağılmasına necə hazırlaşırdılarsa, indi də Rusiyanın parçalanmasına hazırlaşırlar. Rusiyanın çöküşü zamanı yalnız nəzarəti altında olan separatçı Abxaziyanı deyil, eyni zamanda Rus torpaqlarında müxtariyyətə sahib olmaq istəyirlər. Sonradan bu müxtariyyətlər müstəqil erməni dövləti elan edilib, Böyük Ermənistana birləşməlidir. Eyni ilə Artsaq ssenarisi, politoloq deyib. Sıxvediyani vurğulayıb ki, Xristiyan qardaş ermənilər görünür artıq Gürcüstanı və Gürcüləri hesabdan siliblər. Azərbaycanın rəsmi nümayəndəsi Xankəndində erməni kiv. Azərbaycanın rəsmi nümayəndəsi ilə keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının separatçı terrorçu rəhbəri arasında görüş keçirilir. Axaras xəbər verir ki, bu iddia ilə separatçı terrorçuların nümayəndəsi Lusiniya Avasinyan çıxış edib. Onun sözlərinə görə görüş Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyan və Qarabağdakı Rus sülh məramlı kontingentinin rəhbəri Rüstəm Muradovun iştirakı ilə baş tutub. Avanesyan bildirib ki, görüş qeyri-siyasidir. Yalnız itkin düşənlərin axtarışı, əsirlərin qaytarılması və digər humanitar məsələlər müzakirə olunub.
Bundan başqa 90-cı illərdə hərbi əməliyyatlardan sonra talihləri naməlum olan vətəndaşlar barədə də söhbət aparılır. Avanisyan danışıqların təfərrüatı ilə bağlı əlavə məlumat verməyib. Danışıqlar hələ başa çatmayıb. Hər hansı bir söz səhv formula ziyan verə bilər. Gəlin hadisələrin inkişafını birlikdə gözləyək. Çünki hər hansı bir müsbət irəliləyiş hamımız üçün yaxşı xəbər olacaq. Separatçı terrorçuların nümayəndəsi görüşdə Azərbaycanı təmsil edən nümayəndənin kim olduğunu açıqlamayıb və bunun qarşı tərəfin səlahiyyəti kimi qələmə verib. Qeyd edək ki, Azərbaycanın Qarabağda heç vaxt hər hansı bir qurumun və onun rəsmlərinin mövcudluğunu tanımayıb və bütün beynəlxalq təzyiqlərə baxmayaraq onlara bir dəfə də olsun hər hansı görüş keçirməyib. Azərbaycan Qondarma Dağlıq Qarabağ Respublikasının yaradanın da, Azərbaycan torpaqlarını işğal altında saxlayanın da Ermənistan olduğunu açıq şəkildə bəyan edib və bütün danışıqları da, müharibəni də bu ölkə ilə aparıb. Xüsusilə vurğulamaq yerinə düşər ki, Arayk Arturyan haqda Azərbaycanda cinayət işi qaldırılıb və bu terrorçu axtarışdadır. Azərbaycanın rəsmi nümayəndəsinin terrorçu ilə görüşməsi mümkün görünmür. Yayılan məlumatla bağlı Xarici İşlər Nazirliyinə sorğu göndərilib. Ermənilər İrəvandakı Rus səfirini şoka saldı. Müharibənin başa çatmasından artıq 3 aydan çox vaxt keçməsinə baxmayaraq, Ermənistanın Müdafiə Nazirliyi döyüşlərdə iştirak edən hərbisi və könüllərin dəqiq sayını bugünə qədər bilmir. Əsir və itkin düşənlərin siyahları və sayı barəsində məlumatlar isə ümumiyyətlə xaosu xatırladır. Axaras xəbər verir ki, bu barədə erməni siyasi şərhçi Tevos Arkaşyan yazıb. Məhz bu səbəbdən cümə axşamı Rusiyanın Ermənistandakı səfirliyinin binası qarşısında bir qrup adam miting keçirib. Bu insanlar əsirlərin hələ də Azərbaycanda qalmasında Rusiyanı da günahkar bilərək səfirlikdən izahat tələb edir. Amma artıq təsdiqlənmiş məlumata görə Rusiyanın Ermənistandakı səfirliyi bu mitingə toplaşanların hamısına bir cavab verib. Bu qədər yaxşılıqdan sonra siz burada miting edirsiniz. Tamamilə aydındır ki, bu rüsvayçı reaksiyadan sonra Ermənistanda daha çox insan Rusiyanın bizə nə dost, nə də ki tərəfdaş ola biləcəyinə əmin olacaq. Ruslar bunu da bizə etdi, deyə erməni ekspert qeyd edib. Biden dövründə ABŞ və Rusiya bir çox problemlərlə bağlı çətin ki razılığa gəlsin. Lavrov Joe Bidenin dövründə ABŞ və Rusiya bir çox mövcud məsələlərlə bağlı çətin ki razılığa gəlsinlər. Lakin dialoqu davam etdirmək lazımdır. O cümlədən strateji sabitliyin sayəsində. Pravdazın xəbərinə görə bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Slovyov Livi YouTube kanalına müsahibəsində deyib. Rusiya Xarici İşlər Nazirinin başçısı ABŞ-ın yeni dövlət katibi Antony Blinken ilə fevral ayının əvvəlində baş tutan ilk danışığı normal qiymətləndirib. Məncə normal danışıq idi. Razılığa gəldik ki, çoxlu problemlərimiz var. Bəli, bu problemlərin bir çoxu barədə çətin ki razılığa gələk. Lakin məlumdur ki, strateji sabitliklə bağlı dialoqu davam etdirməyin vacibliyi qaçınılmazdır.